Allah bütün şəhidlərimizə rəhmət eləsin. Bu bizim gələcəyin Hasan Xalididir. Gələcəyin məqsədidir. Gələcəyin Novruzudur. Gələcəyin Sərvanıdır. Məclisi başlamamışdan Şəhidlər Xiyabanına gəlib şəhid analarının onunla xeyir duasını almaq istəyir. Mən istərdim ki, xeyir duanızı verin. Allah qismət eləsin. Böyük toy eləsin onun atası, anası, nənəsi, babası. Allah şəhidlərin torpağı sanır bu cavanlara, uşaqlara ömür versin. Allah bunların gələcəyin işıqlı parlaq eləsin. Sakit səma altında yaşamağa qismət eləsin bunları. Sağ ol. Məqsədimizin anası. Allah onun valideyninə bunun toyunu görmək nəsib eləsin. Qəhrəman, Sərvan kimi, Məqsəd kimi, Toğrulum kimi, Xaliqim kimi, igid, qəhrəman evlad olsun atasına, anasına, başını uca eləsin. Nə tər ki, bizim evladlarımız, bizim başımız uca eləyib. Bir o qədər də Məqsəd kimi oğul olsun. Sağ ol, İnşallah. Allah sağ olsun. Uşaqlara. Aydın bir səma arzulayıram bunlara ki, heç vaxt müharibə görməsinlər. Gələcəyin, bunlar gələcəyin komutanlarıdır, əskərləridir, zabitləridir. Bu uşaqları belə böyütmək lazımdır. Bax, indən bu uşaqları görürsünüz ki, ruhən, qəlbən bax bunu istəyirlər. Biz də bunların bu yolda, müqəddəs yolda irəliləmələrinə kömək eləməliyik uşaq balacaların. Hazımız da buyursun. O gün olsun bəhərini görürsün. Tamam. Xeyirini görürsün inşallah. Allah qismət eləsin biz də iştirak edin. İnşallah. İnşallah. Sübhanallahi vəlhamdülillahi və la ilahe illəllahu və allahu əkbər. Allahümmə kül velikəl hüccət ibdil həsən salavatuka aleyhi və ələ abayi fi havzihi sahə və fi kulli sahə veliyen ve hafizan ve qayiden ve nasiren ve delilen ve eyna hatta tüskünahu erzeke tevva ve tümettiyahu fiha tevila bir rahmetika ya erhemen rahimin Allahümme salli ala Muhammed ve ali Muhammed. İnşallah Allah özü kömək olsun. İnşallah ki hər şey sağ olun. Balamız inşallah bizdə bir adət var ki, yəqin ki müsəlman olmaq üçün gəlibdir. Eləmi balam, bu günlər müsəlman olacaq. Hər ikisi, bəli. Gələcəyin əsgəridir elə. Allah qorusun, Allah saxlasın. Allah şəhidlərimizə rəhmət eləsin. Bizim də borcumuz oldu ki, valideyn kimi övladlarımızı elə bizim bu şəhidlərimiz kimi yetişdirək ki, gələcəkdə yəni onlar da öz vətənləri uğrunda canlarını vermək qabiliyyətində olsunlar. Yox, can vermək yox, qorusunlar. Onlar vətən uğrunda can verməyə hazır olmayan adam qoruya da bilməz. Yəni, ona hazır olan yetişdirmək lazımdır. Biz də ona yetişdiririk. Hər an can verməyə, bəli. Hazır olsa, əmlərinin qoruyub getdiyi canları bahasına, işğaldan azad elədikləri torpaqları onlar da qorusunlar inşallah. Allah şəhidlərimizə rəhmət eləsin, Allah səbrinizi versin. Allah şəhidlərimizə rəhmət eləsin, Nihat da böyük işin. Allah xoşbəxt eləsin, atasının, anasının gözündə nə bilim bir nur olsun inşallah. Amin. Allah şəhidlərimizə rəhmət eləsin, Nihat balamızı təbrik edirəm.
Allah dağlardan ağzımıza vətənpərvər oğlanlardan biri olsun. Amin. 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 We'll be right back.